Baş nazir Irakli Qaribaşvili SPECA-nın zirvə görüşündə fəxri qonaq qismində iştirak üçün dəvətə görə Prezident İlhaməliyevə təşəkkürünü bildirdi. SPECA-nın 25 illiyi münasibəti ilə təbriklərini çatdırdı. Gürcüstanın baş naziri Azərbaycanın SPECA sədrliyi dövründə bu zirvə görüşünün keçirilməsini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Gürcistan'a səfərini və səfər çərçivəsində aparılan müzakirələri məmnuniyyətlə xatırladı. Söhbət əsnasında Azərbaycanla Gürcüstan arasında mərhəban dostluq və strateji tərəfdaşlıq münasibətlərinin inkişafından məmnunluq fəaliyyət olundu. Transxəzər nəqliyyat dəhlizinin inkişafı və bu xüsusda Gürcüstan, Azərbaycan və Mərkəzi Asiya ölkələri arasında nəqliyyat logistika sahəsində əməkdaşlıq, Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin ötürücülüyü qabiliyyətinin artırılması məsələləri ətrafında fikir mübadiləsi aparıldı. Görüşdə Azərbaycanla Gürcüstan arasında ticarət dövriyyətinin artmasından məmnunluq ifadə olundu. Əməkdaşlığın perspektivləri və qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparıldı.